Aziz dostlarım, hoş gördük hamınızı. Necəsiz? Canımı açmaqda məqsəd bir neçə gündür ki, hamı Tünzalı Əliyevanın topuş bacımızın səhhəti ilə bağlı maraqlanırlar. Mənə zənglər də gəlir. Yolda görüb soruşurlar. Belə qərara gəldim ki, elə buradaca hamının suallarına cavab verim. Topuş bacımızın vəziyyəti yaxşı deyil. Üç gün önce həkimdə oldu. Analizdən cavabı budur ki, artıq xərçəng beynindədir, metastaz beynə verib. Sadəcə olaraq hamınızdan dua istəyirəm. Tünzali üçün dua istəyirəm ki, deyir, hər ağızda bir dua var. Allaha qurbanım. İnşallah ki, hansınızınsa səsini altala daha tez eşidər. İnşallah Tünzali bacımızı Allah talı evladına bağışlayar. Hamınızdan sadəcə olaraq dua istəyirəm əzizlərim Tünzali üçün. Yenidən bugün getdi, analizlər verdi. İnşallah yenidən şuaya başlayacaq Allahın köməkliyinə. Göydə Allah, yerdə bizim peşəkar həkimlərimiz. İnşallah ki, Allahın köməkliyinə Allah bütün xəstələrə şəfa versin. Bizim topuş bacımız da onların içində. Sadəcə olaraq hamınızdan dua istəyirəm əzizlərim. Dua eləyin ki bunu da atlatsın. Allah özü rəhm eləsin. Allah nə bilim. Allah özü rəhm eləsin inşallah. O mənim ürəyimdir, canımdır, ciyərimdir. Nə deyə bilərəm? Doğmamdır. Təbii ki hamımız fikir edirik. Hamımızın ürəyimiz, dualarımız oynandı. Bax belə. Təbii ki bu haqda danışma biraz mənə çətindir. Sadəcə hamı yəni bu 2-3 gündür ki hamı rahatdır. Sağ olsunlar təbii ki. Allah hamıdan razı olsun. Nigaranlar zəng vururlar, soruşurlar. Qərara gəldim ki burada paylaşım və hamıya ümumi cavab verim. Çünki tək-tək hamıya cavab vermək çox çətindir. Belə əzizlərim, dua eləyin. Sadəcə olaraq dua eləyin. Allah özü rəhm eləsin. Allah özü kömək olsun. Dərd verib Allah dərmanını da versin inşallah. Ki inşallah ki dərmanı da olar Allahın köməkliyinə. Özünüzü qoruyun, Allah'a amanət olun əzizlərim. Özünüzdən müğayət olun.